Salam hörmətli izləyicilər, Abşeron Gəzilər şəhərində yeni bir mənzil çəkib sizə təqdim edirəm. Mənzil 70 kvadrat metrdən ibarətdir. Bu mənzilin giriş hissəsidir. Mənzilə girdikdən sonra belə bir foyesi var. 2 otaq radını 70 kvadrat metrdir. Bura mənzilin qonaq otağıdır. Qonaq otağından balkona çıxış var, mətbəxtdən də balkona çıxış var, onu sizə göstərəcəm. İndi isə foyeyə Maxracan gedəndə bizə bir belə bir yataq otağı qarşımıza çıxır. Kifayət qədər geniş bir mənzildir. Səliqəli gözəl bir təmiri var. Sizə təqdim etdiyim bu yataq otağı idi. Həmçinin foyenin sağ tərəfində hamam, bura tualetdir. Burada isə sanitar qovşağı yerləşir. Buradan biraz da qabağa getdikdə burada mənzilimizin mətbəxi yerləşir. Mənzil 10 mərtəbəli binanın 10-cu mərtəbəsidir. Mansart deyil, upçalı mənzildir. Deməli, qeyd etdiyim kimi mətbəxdən də balkona çıxış var. Bura eyvandır. Eyvandan belə bir kombi sistemi yığılıb. Qaz şotski yerində bütün şəraitli mənzildir. Mənzilimizi görünüşün sizə təqdim edin, bu mənzilin qarşıdan görünüşüdür. Araz marketin yaxınlığında 10 mərtəbəli binanın 10-cu mərtəbəsində